Həm turistlərin böyük marağına səbəb olur, həm də bütün balacalar onunla səyahətdən böyük zövq alırlar. Neftçilər prospektində dayanan Bakının yeganə faytonuna istirahat günlərində böyük maraq olur. Ailəvi gəzinti 15 dəqiqə, belə 17 dəqiqə çəkir, 10 manat. Haradan pıdan gəlsin? Bu Qız Qalasının qarşısından, Azneft ailəsindən quru gedir, Leli Muzey tərəfdən, abratını gəldi bura. Sizin rəqib yoxdur da bildiyimə görə, təksizsiniz. Yox, təksizdir fayton, şəhərdə bir dənə fayton var. Zamir Allahyarov bildirir ki, hava isti olduqda müraciət edənlərin sayı da çox olur. Əsasən turistlər bu gəzintiyə üstünlük verirlər. Turistlər olur mu heç? Yayda olur ha. Əsasən hansı ölkədən turistlər? Ərəb ölkələrindən. Heç olurmu ki, artıq pul versinlər? Olur. Ərəblər verirlər. Misal 10 manatlıq yola 20 manata verən olur. Ona görə yəqin ki, istəyirsiniz ki, elə turistlər daha çox minsin. Yox, fərqi yoxdur. Ya. Öz yerli cəmaat da minsə olar, fərqi yoxdur. Turist olsa. İş olsun. Yes, definitely I enjoyed the ride. Mən səfərdən çox zövq aldım. Burdan bizi götürüb aparıb qabaqdan dönərək geri qaytardı və 15 manat aldı. Çox yaxşıdır. April there will having a Dubai is like maximum. Dubayda da belə faytonlar var, amma orada da çox azdır. Əsasən axşamlar işləyirlər. Very famous in all the world. Çox gözəl, əla. Uşaqlar da çox razı qaldılar. Çox xoşlarına gəldi. Necə idi atla gəzmək? Əla. Mənə çox xoşuma gəldi. İstəyirəm ki, hamısı uşaqlar otursunlar atla, bütün şəhəri geçsinlər. Maşınlardan qorxmadın? Yox, ancaq bir şey qorxurum ki, yazıq atı vuracaqlar. Gözlər də açıqdır, yəni siqnal verirlər. Bu da böyüyüb də yəqin. Hə, bu yolda böyüyüb də bu. Ona görə hürkməyi yoxdur, rahat atdı, sakit atdı. Çox yaxşı olardı ki, biraz sürücülər at fayton görəndə biraz yol versələr, sağ olsunlar. Biraz da hörmət qoysalar, yol versələr daha yaxşı olar. Faytonçu bildirir ki, hələ ki at tək olsa da, yay aylarında daha bir at almağı planlaşdırır.